Eh dostlar, hər vaxtınız xeyir olsun. Vasif İbrahimov, bizim Semha Gəzən, Getkin mahalların e, rəng istəyəni və operatorı salamlayıram onu da burdan. Yəqin ki, soquları alıb da yatıb, yuxudadır. Mən də get-gedə dəliy oxşuyuram, görürsüz. <laughs> Saçlar uzanır, saqqal uzanır. <laughs> Amma bilirəm ki, bu vəziyyətdə olan tək mən deyiləm, ona görə işim rahatdır. <laughs> Qadınlar yəni ki, bunlarla ən çox əziyyət çəkir. Bizim qadınlar xeyir sevirlər, axsabına getməyi, özünə baxmağı. Yəni Allah köməkləri olsun. Çox çətin bir dövrdən keçirik, xüsusən də qadınlar üçün. Mən belə açıq mən indi yaxından izləyənlər bilirlər ki, mən o qədər də belə deyim də, metresel seksual biri deyiləm. Yəni saçımı belə çox nadir hallarda, belə deyək, darax vururam. Yəni təbiiq qalmağını da çox sevirəm. Olur da məsəl üçün kladdqlilər saçı düz qalsın, belə qalsın, elə qalsın. Bir dən belə elisən, çıxırsan effirə salam. <laughs> hello, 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 hello. Dostlar, el göndəririk, salam veririk və sair, OK. Hamınıza salamıram burdan. Yeni qoşulanlara da salam olsun bir daha. Yazın görək. Bilmək istəyirəm ki, efiniz necədir? Doğurdan da, amma həqiqəti yazın. E, Zaten heç kim burada bir-birini tanımır. Bilmək istirəm necə vaxt keçirirsiniz? Yəni daxili vəziyyətiniz nə yerdədir? Lazıma qəşə çay qatmışam. Bir də keçəyəm. İçin ən çox şeylər qatmışam. Maraqlı olsa bölüşərəm sizə. Hello from Mexico. Hello. ¿Cómo estás? Səklidiq yazırlar. Okay. Səxiliram. Babat yazan, ümid edirəm ki, bu babat olmağınız şurlu haldadır. Ee, darıxıram, darıxıram. Okay. Mən qoymayacağam sizə darıxmağa. Yalnızdayam. Bilirsiniz, mən e, yəni bu hadisələrə qədər icazə demək olar ki, açmamışdım canlı yayım. Yəni o qədər də arıq yoxdur canlı açmaqla. Amma başa düşürəm, bu gün vəziyyət belədir ki, ən azı məni, eee, mənə dəyər verən insanların yanında olmalıyam. Bunu özümə borc bilirəm. Eee, çətin olur, bəli, çətin olur, amma bunu dərk eləmək lazımdır. Həmen anı dərk eləmək lazımdır bizə çətin olanda. İstirəm bir az öz düşüncələrimlə sizlərlə bölüşüm. Eee, nə yaşayırıq hazırda? Başımızda nə keçir? Nə olacaq? Necə olacaq? Nə inəməliyik? Öz versiyalarımızı səsləndirəcəm. Mahnı da oxuyacam bu gün sizə. Xeyr. <laughs> Tədiyə. Bitəcəy, dostlar. Əlbəttə bitəcəy. Dünya çox ağır, bundan qat-qat ağır ə, hallar görüb və mən sizə belə bir şey deyim də. Eee Hər bir insanın diş ağrıyanda, diş ağrıyanda onun diş ağrısı onun üçün dünyanın sonu deməkdir. Yəni onun diş ağrıyanda o elə düşünür ki, dünyanın sonu gəlib. Onun üçün elə olur, yalnız onun üçün. Və bu hadisədən qabaq da dünyada çox problemlər var idi əslində. Yəni dünyanın hər yerində müharibələr gedirdi. E, Hal-hazırda müharibələr dayanıb. Gəlin birinci undan başlayaq. Yəni insanların başı qarışıb başqa şeylərə. O evlərində oturan ailələr qorxuyun ki, bu dəqiq bomba düşəcəyi, bu dəqiq partlayacaq, bu dəqiq öləcəyi, bu dəqiq uşaqlarımız öləcək. Yəni o insanlar ə, çox çoxsu hal-hazırda rahatdılar. Və onlar təbii ki, virustan yox, başqa şeydən qorxurdular və bu gün o problemlər yoxdur, müharibə problemləri. Yəni bu vəziyyətə mənim elə gəlir ki, biz yaxşı tərəfdən də baxmalıyıq. Niyə hal-hazırda bax yazırsız, sıxılıram. Mən əminəm ki, aranızda qorxanlar da var. Yəni bir bir panika keçirisinizsənizdən ki, nə olar, necə olacaq, görə mən də öləcəm, mə mən də möləcəyəm, mənim yaxınlarım da möləcəyəcək. İlk növbədə bu düşüncələri beynimizdən silirik, dostlar. Mütləq qaydada silirik. Çünki siz yaşayarkən özünüzü öldürmüş olursunuz. Yəni bu dəyərli vaxtınızı, əgər gəncsinizsə xüsusilə, yəni ki, məsələn görürəm ki, bu bu tərzdə yaşaya bilməyəsiz. Yəni pozitiv düşüncəli olmaq ilk növbədə çox vacibdir bu vəziyyətdə. Yəni bütün bu qorular Hindistanların bir fəlsəfəsi var. Zisisi Chas, yəni indiki anı yaşamağa çalışın. Eee, bilirəm hal-hazırda ola bilsin dediyim şeyləri tam olaraq hamınız anlaya bilərsiniz. Amma cəhd göstərməyinizi istəyirəm. Yəni indiki anı dəyərləndirin. Yəni bu gün çox gözəl fürsət var sizin əlinizdə. Yəni bu günkü gündə birinci növbədə onu qeyd eləyim ki, möhtəşəm bir enerji axını gəlib dünyada. Bunu biləsiniz. Okay, siz baxırsınız xəbərlərdə, insanlar ölürlər, kışqırırlar, bağırırlar, nə bilim kimsə mağaza yarır və sairə və sairə və düşünürsüz ki, dünyanın axırıdır. Belə deyil. Əsla belə deyil. Dünyada bir sıfırlanma gedir hal-hazırda. Enerji baxımından, yəni hal-hazırda dünyamız bəlkə də heç vaxt bu qədər təhlis olmayıb, mən sizə əmin edirəm. Bunu həssas adamlar duya bilir, hiss eləyə bilir. Əgər siz də ürəyinizə qulaq asanasınız, ürəyinizə işitsəniz Yəni xəbərləri yox, Instagramdakı xəbərləri yox. Bir də nəzrinizi yumub həqiqətən o saf enerjini, sakitçiliyi hiss edə bilsəniz, anlayacaqsınız. İndi düşünə bilərsiniz ki, ə, sən kəfvtdən danışırsan, insanlar ölürlər burada, yaşlılar ölür və Bakıda da ölüblər, xəstələr və yəni bu ölüm hadisəsi həmişə olub. Yəni hər gün, hər saniyə Hətta belə bir sayt var, ad ayadımda deyil. Orda, eee, nə qədər insan doğulur dünyada hər saniyə və nə qədər insanlar ölür. Yəni onun statistikasını göstərir o saytda. Eee, yəni saniyədə milyonlarla, milyardlarla insanlar ölür bəki də. Biz xəbərimiz yoxdur. Kimsə qəzadan ölür, kimsə, eee, narkotikdən ölür, kimsə sağlam həyat yaşamaqdan ölür, kimsə kimiis öldürür. Yəni burada problem ölümdə deyil. Bəzi bələdiyyə qüvvələr, bəzi qüvvələr sizin neqativ hislərinizlə bəslənirlər. Eee, bunlara insanlar da deyə bilərsiniz, insan cildində olan varlıqlar deyə bilərsiniz, bunlara idarəçilər deyə bilərsiniz. Yəni bu dünyadan söhbət gedir. Qlobal biraz qlobal danışırıqsa. Sizin qorxunuzdan qidalanırlar. Onların qidası budur. Yəni biz yeməkdən qidalanırıqsa, onlar bundan qidalanırlar. Ona görə onlara güc verməyin, onlara daha da gücləndirməyin. Eee, bu vəziyyətdən necə yaxşı bəhrəli çıxa bilərik, dostlar? Necə bəhrəli çıxa bilərik? Həssənizə vaxt ayırırsınız. Yəni özünüzlə bu gün tək qalmağa vaxtınız var. Bəlkə bir də heç vaxt belə fürsətiniz olmayacaq. Bunu biləsiniz. Bu problem qutaracaq, yenə başlayacaqsınız işləməyə, maş, dostlarla çayxanağa getmək, ora getmək. İlk növbədə ailənizlə e Əlanızla yaxın bax keçirin. Doğrudan bir şablon səslənə bilər. Amma doğrudan bax keçirin, danışın. Onların keçmişindən danışın, onların həyatından danışın. Özünüzdən danışın ilk növbədə. İkincisi, sevdiyinizlə məşğul olun. Şeir yazın, mahnı yazın, mahnı bəstələyin. Rəqs edin. Bax inansız, mən burada hər gün olur ki, tək olanda rəqs edirəm. Tək edirəm rəqs. Təssəs olmur, amma içimdən gələndə Elira. Bu gün hava çox gözəldir, möhtəşəmdir. Ə e, gözəllikləri görməliyik, görməyə bacarmalıyıq. E, ona görə sizi nə ağırlaşdırırsa, nə pis təsir edirsə sizə. Yəni insanın beyni, şuuru köklənib birbaşa neqativ məlumata. Yəni dünyada ən reyting yığan izləmələr neqativ xəbərlərdir. Yəni məsəl üçün bu həmişə belə olur. Mən hətta özümə sual verirdim qabaqlar ki, məsəl üçün bu albom buraxdım. Bağrım heç kim bu vaxtda haq, danışmır. Yəni çünki səni təbrik edirik. Maqazin saytları bu vaxtda danışmır. Keçiniz albom buraxdı. Amma bir dəfə belə bir hadisə olmuşdu. Mənim yalnız da yoxsa yox. Hardasa bir ə, 8 il, 9 il qəbəl olmuşdu. Mənim ə, yol polisi saxlamışdı. Mən başqa bir maşında otmuşdum, dostumun maşınında idi. Amma sürmürdüm maşını, ordan sürmürdüm. Və məndən qayğı soruşdu. Qayğı yox. Ə, Aynəsən müxbiri soruşdu ki, bəs ə, sənətləriniz hardadır? Sürücülük vəsikanız? Mən demişdim ki, xarici linkdədir. Və bu xəbərlərdə vermişdilər. Xəbərə verəndən sonra inanısız günəbəki mənə 500 dan SMS gəldi. 500 dan, başqa-başqa ölkələrdən, tanımadığım insanlar. Biz səni izlədikcə, sənə fəxr edirik, səni qürur duyuruq, çox gözəl dedil, nə bilim nə. Yəni mən başa düşdüm ki, lazımsız və neqativ məlumat daha çox izlənilir və daha tez qəbul olunur. Və bunu anlamaq çox çətin deyil. Əslində siz baxsanız ki, məsələn, dünənləri statistika da, YouTube-da və ya Instagram-da nəyə baxmısınız? Görəcəksiniz ki, baxdığınız şeylərin 90% neqativdir. 80% neqativdir və bu gün televizor açsanız yenə neqativdir. Bu o demək deyil ki, biz çıxmalıq şəhərə köç eləməliyik, xeyr. Yolxmanın sayı artmamalı üçün bunu eləməməliyik. Amma bunu ə, bir işgəncə çevirmək lazım deyil. Yəni siz indi çoxları deyir ki, evdə sıxılara, başıma və gələcək. Yəni mənim dostlarım var, İtaliyada yaşayırlar. Onlarla danışıram. Onların vəziyyəti biraz ağırdır, hə. Onlar artıq 20 gündür evdən ümumiyyətlə çölə çıxmırlar. O o halda bir az psixoloji problem yarana bilər. Amma bizdə şükürə, yəni hələ tez-tez dəymək üçün, sıxılmaq üçün tezdir. E, çünki bizlər kələsək ki, insanlar, doğrudan da insanlar hansı şəhərlərdə yaşayırlar, dünyanın başqa-başqa yerlərində. Bu Afrika ola bilər, bu ə siri ola bilər, başqa ölkələr ola bilər, fərqi yoxdur. Yəni Hindistanın hansısa kəndləri, yəni bir su üçün, içməli su üçün, it, yəni içməli su dediyim də yəni təmiz su deyil, bizim içdiğimiz su kimi deyil. Yəni qarışdırılmış su var. İçmək üçün kilometrlərin yolu gedirlər. Başlarında qazan daşıyırlar. Yəni hal-hazırda gündən danışıram mən sizə. Bu gündən danışıram. Yəni bu gün o baş verir. Ə, yəni insanlar çox çətin dövrlər keçirlər. Fərqli-fərqli yerlərdə, fərqli-fərqli anlarda. Ə, bunu başa düşmək lazımdır sizə elə gəlmir ki, biz e, çox egoist olduq son zamanlar. Yəni indi e, hər kəs fikirdir ki, bəs niyə belə oldu, nəyə görə elə oldu? Yəni bu açıq-aydın e, bizim, mənalı yəni ki, öz səfimizdir. Biz bu günə saldıq hər şeyi. Bizim egoizmimiz bu günə saldı. Mən, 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 mən. Ticarət mərkəzləri boşdur. Üzülürəm bu buna, yox mən özüm elə də çox ticarət mərkəzinə gedən deyiləm. Yəni insanlar vaxtlarını daima öz egolarına sərf eləmək üçün yaşadılar. Öz egolarını doydurmaq üçün. Onu da istəyirəm, bunu da istəyirəm, onu da istəyirəm, bunu da istəyirəm. Və sələmir, bəs, eləmir, bəs eləmir. ego doymur. Egoya nə qədər də versən ego doymur. Ego həmişə acdır, həmişə acdır. Yəni niyə məsəl üçün baxırsınız ki, insan milyarderdir. Hər şeyi var, amma dayanmır. Yenişdir, yenişdir, yenə qazanmaq istəyir. Onu da alır, bunu da alır. Çünki fərqi yoxdur. Nə qədər pulun olursa olsun, sənin sənin egon doymayacaq. Bunu başa düşmək lazımdır. Və bütün ruhani, eee, məktəblərdə, ruhani ə, fəlsəfələrdə bunu çox qaşə izah eləyirlər. İstər İslamda, istər elə Xristianlıqda, istər Budizmdə və digər ə, balaca belə deyək dinlərdə hamsı izah olunur ki, siz eqonuzu doyura bilməyəcəksiniz. Yəni 500 manat maaşlarla, 1000 manatla, 1500 manat, 2000 dəbəs eləməyəcək, 20000 dəbəs eləməyəcək. Kim ki deyir ki mənə bəs eləyəcək, ona da mən inanmıram. Çünki bəs eləməyəcək. <laughs> bir şeyə başa düşəndən sonra bəs eləyir ki, ego nədir, ego nə istəyir, ego-nun məqsədi nədir. Bunu başa düşəndən sonra artıq hər şey öz yerinə oturur. Məndə belə bir dövəm olmuşdur həyatımda 4 il qabaq. Hər şey dəyərini itirdi. Yəni bu dünya ilə bağlı nə varsa, nə varsa. Yəni vaxtamca danışıram sizinlə. Yəni heç bir yalanım yoxdur və yalan danışmağım üçün də bir səbəb yoxdur. Nə, ə, e, belə deyim, pul, nə var dövlət. Başı düşdüm ki, mən bunları heç birini istəmirəm, amma lazımdır bu. Yəni bir ailə var, məsuliyyət var, işləmək lazımdır və sair və sair. Və bu döyəm bir xeyli uzun çəkdi. Yəni buna depressiv döyəm demək olar, buna demək olar ruhani axtarışda olan bir yol demək olar. Çox çətin bir döyəm idi və e, o döyəmdə çox araşdırma elirdim. Yəni kitablar oxuyurdum, kitabları araşdırırdım. Yəni psixologiyam get-gedə pozulurdu, çünki oxudum kitablar da belə deyim, ə gəliz mövzulu kitablar idi və bunları bir-birinə bağlamaq mənə çox çətin gəlirdi. Yəni ki, bu ə, dinlə elmi, elmlən, çox ki, fəlsəfənin, fəlsəfəylən, yəni bu çox qarışıq bir döənəmdir. Və mən başa düşdüm ki, bir az belə getsə mənim başıma və gələcək. Ona görə getdim Amerikaya. Amerikaya getdim və 4 ay axın qaldım Kaliforniyada və getmə məqsədim oydu ki, mən qayıdım, yəni yer üzünə qayıtdım. <laughs> Sıradan bir insan kimi mən də əylənə bilim, deyə bilim, gülə bilim. Və təzə-təz alınmadam Amerikadadır. Birinci ay yenə mən, yəni beynin öz işini görürdü. Amma başa düşdüm ki, mən özündən qaçıram. Yəni bu düzgün bir şey deyil. Mən axtarışda olmalayam və mənə görə belə bu ən vacib amillərdən biridir bu həyatda. Yəni Mən inanmıram ki, məsəl üçün mən gitara çalmağa gəlmişəm bu dünyaya. Beyxodansa bir sifarşik sifarkələməyə gəlib, Feyxanssa bir taksi sürücüsü taksi sürməyə gəlib bu dünyaya. O olur da, məsələn ki, mənə deyirlər ki, sən bunun üçün dünyaya gəlməsən. Qabaqlar buna razı idi mə, amma artıq razı deyiləm. Yəni məqsəd bu ola bilməz. Məqsəd tam fərqlidir, bu ayrı bir mövzudur. Çox qısaca onu demək istəyirəm ki, məqsəd haqqında Hər şey yaxşıdır. Hər şey gözəldir. Heç nədan qorxmaq lazım deyil. Çünki qorxu həm şərh şey məfəil. İstər, eee, elanunam sə hayatımızı məfəil edir. Yaşayın. Bu saniyələrin dəyərini bilin və enerjinizi gözəl saxlayın. Yaradanla danışmaq üçün sizi bizləri, bütün kainatı yaradan varlıqla Tanrı ilə danışmaq üçün vicdanınızı rahat saxlayın. Çünki yəqin yəqin mən rahatсыз, e razısınız ki, insan hamsa bir yaxşı iş görməyəndə üzü gəlmir hardasa. Dua, əllərini açmağa, danışmağa yaradana. E yəqin bu sizdə də olur belə. Ona görə e içinizi rahat saxlayın, gözəl saxlayın, təmiz saxlayın ki, rahat danışa biləsiniz. Utanmayasınız. Təbii ki, bu bizim düşüncəmiz, biz tərəfdə olan düşüncədir. Yəni bizim belə deyək, səf baxdığımız şeylər, mən düşünürəm ki, yaradan bunu səf kimi görmür. Yəni biz özümüz hər şeyi qəlizləşdiririk, həyatımızı qəlizləşdiririk. Yəni bu olmaz, bu günahdır, belə eləmək olmaz, belə baxmaq olmaz, bura getmək olmaz. Yəni özümüz öz həyatımızı qəlizləşdiririk. Əslində ən çətin şey həyatda nədir? Həyatı qəlizləşdirməməkdir. Ən çətin şey yaşamaqda həyatı qəlizləşdirməməkdir. Amma biz insanlar əlimizdən gələni edirik ki, həyatımızı qəlizləşdirək. Yəni bu günlərə gəlib o videolara baxırıq, xaos videolarına, pis-pis xəbərlərə baxırıq, özümüzü zəhərləyirik. Yəni qanımızı zəhərləyirik, şuurumuzu zəhərləyirik. Halbuki o dörəmdə siz meditasiya edə bilərdiniz. Özünüzü kəşf edə bilərdiniz. Gözəl istər yaşaya bilərdiniz, təcrübə yaşaya bilərdiniz. Amma eləmirik. Nə edirik? Giririk Instagramda nə qədər lazımsız məlumat, lazımsız insanlar varsa baxırıq, canlarına giririk deyək ki. O da lazımdır. Yəni biz bu dünyadan uzaqlaşmamalıyıq, bu dünyada yaşamalıyıq. Yəni bu dünyamara, amma hər şey qədərində olmalıdır. Nə məndə dostum Leo getdi. Bu gün Leo-nu göndərdim. Yəni itimlə söhbət gedir. Yəqin ki, tanımayanlar da var Leo-nu. Eee, Leo-nu göndərdim. Tanışımızın bağ evi var, çünki rahat gəzdirə bilmirəm və evdə sıxılır. Çünki çox aktivit olduğuna görə gəzməyi sevir və məcburən ə, göndərməli oldum bağ evinə. Yəqin ki, orada yaxşıdır, deyirəm. Amma mən tək qoydu, mən tək qaldım. <laughs> Virtual orağam sizlənin, tək deyirəm. Yəni mən bu günləri ancaq pasiv tərəflərini danışmaq istəyirəm hər şeyin. Təbii ki, neqativ tərəfi də var və bu da e, həyatdır. Yəni ki, elə bir həyat yoxdur ki, hər şey pozitiv olsun. Yoxdur elə bir həyat. Heç bir canlıda, heç bir insanda elə bir həyat yoxdur. Neyqativ tərəfləri var. Bu daha dərin bir mövzudur. Oralara hiç girməyək. Sadəcə bayaq bir söz vurğuladım ki, bəzi qüvvələr bundan gedən anılır. İnsan qorxusundan, savaşlardan, müharibələrdən, aclıqlardan, insanların əziyyətindən e, və biz çox hallarda özümüz özümüzü bu hala salırıq. Ona görə e, kifinizi yaxşı tutun. Dədim ki, rəqs eləyin, mahnı yazın, şeir yazın. Bu çox gözəl bir fürsətdir. Özünüzü kəşf etmək üçün, özünüzü tapmaq üçün. Mən bayaq da dedim, e, ola bilsin ki, bu fürsət bir də verilmədi. Yəni bu gün çox möhtəşəm bir enerji var dünyada. Bunu istəyirəm hiss eləyəsiniz. Bunu istəyirəm kəşf eləyəsiniz. Sıfırlanma. Bu gün hər şey sıfırlanıb dünyada və bunu hiss edə bilmək çox gözəldir. Yəni buna bu halı sevinmirəm təbii ki. Amma düşünməyin ki, bu daha da pis olacaq, daha da pis bir şeyə gətirəcək. Belə düşünməyin. Bunun kimi problemlərimiz bizim babalarımız yaşayıblar, babalarımızın babası yaşayıblar. Yəni biz birinci, belə deyək də, insanlar deyilik ki, bunu yaşayırıq. Dövr deyilik. Okay, bir mahnı oxuyum sizlər üçün, çox danışdım. <laughs> danışıram, danışıram, danışanda he də mən sustura bilmirəm. Bu söhbətlərin üstünə uyğun bir pozitiv mahnı oxuyacam. Köhnə mahnıdır, amma aranızda 100% bilənlər var. Vaxtında çox sevilib. Dünya üzemez beni ölüm korkutabilir mi sen olmadan bu kalp hissedebilir mi dünya üzemez beni ölüm korkutabilir mi sen olmadan bu kalp hissedebilir mi Güneş batmış bana ne Ellerim yok kime ne Yerine koyamadım Razı olamadım sensizliğe Kalpler yanmış Yağmur ıslatmış Tanrı korumuş ya sevenleri son nefesim elimi sen tutacaksın son sözlerimi bir sen duyacaksın meleklerin sözü var meleklerin sözü var son nefesim mi sen tutacaksın son sözlerimi bir sen duyacaksın meleklerin sözü var meleklerin sözü var Üzemez beni, ölüm korkutabilir mi? Sen olmadan bu kalp hissedebilir mi? Dünya üzemez beni, ölüm korkutabilir mi? Sen olmadan bu kalp hissedebilir mi? Güneş batmış bana ne Ellerin yok kime ne Yerine koyamadım Razı olamadım sensizliğe Kalpler yanmış Yağmur ıslatmış Tanrı korumuş ya Sevenleri. Son nefesinde elimi sen tutacaksın son sözlerimi bir sen duyacaksın meleklerin sözü var meleklerin sözü var son nefesinde elimi sen tutacaksın son sözlerimi bir sen Duya Jackson meleklerin sözü var. Meleklerin sözü var. Mahnı bir az əhval olur, yəni açdım mı dostlar? Saçım çox pis gündədir. İnanılmaz pis gündədir. Yəni bunu artıq bəcbə, bərbər belə Heç bir şeylə edə bilməz yəni. <laughs> qaranlıq bir otaqda bax həmən neqativə çöksəndilər. Qaranlıq bir otaqda. <laughs> Bəli, belə bir mahnım var. İllər öncə yazmışam. Çünki e, məhnını yazanda elə qaranlıq otaqda idim, işığı söndürmüşdülər. Yəni birbaşa nəvəlatla danışıram sizə. Vaxtınız onda girib e, dinləməyənlər varsa girib dinləyinlər. Mahnana adını qoymuşdum qaranlıq otaq. O qaranlıq otaq hər birimizin həyatında olur və o qaranlıqdan çıxırıq. Belə ən gözəli biz çaxan olur. Hansı anda qaranlıqdan çıxırsan, ey, işığı görürsən. Ən pik xoşbəxtlik elə olanda olur. Amma görə qaranlıq da lazımdır, qaranlıq otaqlar. Mhm. <laughs> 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 Ağmağnəs varışdı işte, artıq gəldi. <laughs> Dostlar, mən bu canlı yayını açmaqda məqsədim odur ki, sadəcə istədim biraz ə işimdəki işləri bölüşüm sizlə. Biraz az da olsa faydası və kökləyə bildimcə sizləri. Tüklər demişkən nə mətlubuna? Ə Ümid edirəm dediyim sözlərin az qismi də olsa hardasa yadınızdadır və istifadə edəcəksiniz qorxunu içimizdən atırıq. Və zamanımızın, saniyələrimizin dəyərini bilirik. Özümüzlə vaxt keçiririk, yaxınlarımıza vaxt ayırırıq. Və dediyim kimi, bu sıfırlanma dövründə, dünyanın enerjinin sıfırlanma dövründə eee bunu hiss eləyək. Bu anın dəyərini bilək. Əşə yaxşıdır. Özünüzə yaxşı baxın, sağlamat qalın. Hər birinizi öpürəm. Vaxtım olsa İm baxdı, əslində var imkan olsa ya bu gün ya sabah yenə danışacağam. Bəli, sizlər ikisi də olsa konsert verəcəm. Sağ ol, mətkal.